Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. O üz verilişinin növbəti buraxılışı xalq artisti Nasbəri Dostaliyevanın müğənni bacısı Zeynab Dostaliyevaya həsr edilib. Axşam az xəbər verir ki, ifaçı mərhum bacısından onunla münasibətlərindən danışıb. O bildirib ki, bacısı ilə arasını radio işçisi vurub. Bacım mənə deyirdi ki, sən anamıza oxşayırsan, səbirlisən, sən haqqında xoşa gəlməz nəsə eşidəndə belə susmağı bilirsən, amma mən susa bilmirəm. Bacım Zeynab çılğın idi, ona bir söz deyəndə həmin dəqiqə inanırdı, amma mən ona deyəndə ki, başqalarının sözünə inanma deyirdi yox. Onda belə bir fikir yaranmışdı ki, mən icazə vermirəm efirə çıxsın. O hətta efirə çıxanda belə bu sözləri dedi. Sonra da biz bu məsələlərə öz aramızda aydınlıq gətirdik. Bacımla elə bir ünsiyyət yaratdım ki, ona dedim, sən niyə başqalarının sözü ilə oturub durursan? Bir şəxs biz bacıların arasına elə bir hədd çəkdi ki, ürəyim sındı. Amma hər zaman sustum, çünki o məndən böyük idi. Ona heç zaman cavab qaytarmazdım. Radioda çalışan bir populyar aparıcı mənə zəng edib deyirdi ki, Zeynəb sizin haqqınızda belə dedi. Ona deyirdim ki, siz mənim bacımı tanıyırsınız. Siz nə deyirsinizsə, o da inanır. Özünüzü yığışdırın. Siz münaqişəni iki bacı arasında yaratmayın. İndi həmin o aparıcı məni görəndə qaçır. Bacım mənə bunları deyəndə dəli oldum. Başıma hava gəldi. Heç düşmənçilik də belə olmaz. Nasbəri Dostaliyeva bacısının efirə çıxmamasının səbəbini açıqlayıb. Bacım Zeynab Dostaliyeva o illərdə fəaliyyətdə və səhnədə olsaydı, məndən də uca zirvələrə yüksələrdi. Zeynəbin sənətinin qarşısını alan ailə həyatı oldu. Onun həyat yoldaşı istəmədi və icazə vermədi. Sonra son zamanlar efirlərdə göründü. Çünki həyat yoldaşı dünyasını dəyişdi. Qeyd edək ki, Zeynəb Dostaliyeva ötən ilin fevralında dünyasını dəyişib. Allah rəhmət eləsin.